Avtomobil yük maşını ilə toquşub sürücü ölüb. Qəza axşam saatlarında İmişlinin Xəlfəli kəndində baş verib. Səbuhi Şükürovun idarə etdiyi yük maşını Qərib Qurbanovun avtomobili ilə toquşub. Toquşmadan sonra yük maşını minik avtomobilini təxminən 30 metr sürüyüb. Nəticədə həmin avtomobilin 72 yaşlı sürücüsü Qərib Qurbanov ölüb. Bakı-Sumqayıt yolunun Ceyranbatan ərazisində baş verən qəzada isə avtomobil yol kənarındakı dəmir maniyə çırpılıb. Zərbənin gücündən sürücü avtomobildən kənara düşüb. 38 yaşlı Fuad Məmmədov qəflətən idarə etməni itirib və avtomobil qəzaya uğrayıb. Nəticədə xəsarət alan sürücü təcili yardım maşını ilə xəstəxanaya aparılıb. Onun vəziyyətinin ağır olduğu bildirilir. Gəncədə isə avtomobil piyadanı vurub. Hadisə şəhərin Nərmanov prospektində olub. 22 yaşlı Vüqar Göyüşov avtomobillə yolu keçmək istəyən 11 yaşlı yeniyetməni vurub. Zərbənin təsirindən piyada hadisə yerində ölüb. Paytaxtın Binəqədi rayonunda isə yüksək sürətlə gedən avtomobil işıqforun dirəyinə çırpılıb. Binəqədi şosesində baş verən qəzada dirək yerindən qopub sürücü xəsarət alıb. Yüksək sürətlə hərəkətdə olan Volkswagen markalı avtomobilin sürücüsü idarə etməni itirərək işıqfora çırpılıb. Zərbənin təsiri güclü olduğundan işıqforun dirək yerindən qopub, avtomobil isə tamamilə yarasala düşüb. Qəza ilə əlaqədar yolda qısa müddətli tıxac yaranıb. Əraziyə cəlb olunan polislər nəqliyyatın hərəkətini bərpa edib, əzilmiş avtomobil evakuatorla cərimə meydançasına aparılıb.